Salam dostlar. Bilmirsiniz, qatar nə vaxt gələcək? Gecikmə olmayacaq. Mopedim də xarab olmağa vaxt tapdı. Sonuncu sifarişimdir. Bunu da həyata yetirsəm, rahat gedib evdə dincələ bilərəm. İndi soruşacaqsınız ki, mən niyə kuryer işləyirəm, hə? Çünki mən valideynlərimə kömək edirəm. Səhər dərslərimi oxuyuram, axşam isə işləyirəm. Bax belə. Yüz qardaş! Deyərsən ki, işləyim. Getdim, mən qaldım. Getdim, mən qaldım. Salam it qardaş. Salam canavar, nə olur? Niyə təngi nəfəs? Qatara gecikməmişəm. Yox, mən buradayamsə deməli gecikməmsən. Nə yaxşı. Qatar hələ gəlməyib. Əladır ki, yaxşıdır. Mən təcili kukla teatrına getməliyəm. Kukla teatrına getməlisən? Hə, vacib sənədlər çatdırmalıyam ora. Özün niyə gedirsən? Kuryer xidmətindən istifadə et. Rahat və sürətli çatdırılma. Əcəb sürətli. Mənlə bərabər burada qatar gözləyir, deyir sürətli. İndi mopedim xarab olur, ona görə. Moped? Yox, mən. Siz? Mopedi soruşuram, deyirəm, xarabdır. Hə, elə indicə xarab oldu. Onda bəs nəyi gözləyirsən? Qatarı. Hamıya salam. Mən gəldim. Qatar hələ də yoxdur. Biz də qatarı gözləyirik. Mən forslanıram. Niyə forslanırsan? Niyə də forslanmayım ki? Hamı məni sevir. Harda görsələr dadlı nəsə alıb mənə verirlər. Balaca uşaqlar mənimlə oynayır. Yaşlı nənələr məni tumarlayır. Buna görə də keyfim kökdür. Lovğanın biri lovğa. Lovğa. Niyə də lovğalanmayım ki? Bu itlərdən başqa biz pişikləri hamı sevir. Baxıl, baxıl. Lovğa. Əzizim doşan, gecikməmsən. Nə yaxşı ki, gecikməmişəm. Qaça-qaça gəlmişəm. Çünki mən kukla teatrına getməliyəm. Elmi işimi təqdim eləməyə. Nə yaxşı ki, vaxtında gəlib çatdım. Doşan, a doşan. Oy! Qaçma dayan, a doşan. Oy! Sən mənə də görüm. Neyi? Sən. Nə haqqında elmi iş yazırsan? Kök haqqında elmi iş yazmışam. Bəli. Nə haqqında? Nə? Kök haqqında. O boyda qulaqlarım var. Yenə də eşitmirsən. Qədər-qədəyəm də ona görə. Maraqlı deyil. Kök haqqında elmi iş yazmışam. Nə gözəl! Mən belə baxıram. Sən çox ağıllı, savadlı, bilikli bir dovşansan. Mən hələ indiyənə qədər sənin kimi dovşan yeməmişəm. Nə? Sən nə dedin? Mən demək istəyirdim ki... Mən demək istəyirdim ki... Mən demək istəyirdim ki, mən hələ indiyə qədər sənin kimi doşanla üzviyyət qurmamışam. Təşəkkür edirəm. Mən hələ indiyə kimi sizin kimi Ali Canab və elmə diqqət göstərən canavar görməmişəm. Qatar gəlsəydi... Gedərdik. Nədənsə qatarı görmürəm. Qatar gəlir uzaqdan. Vaqonlar yola düşür. Tuk tuk tuk. Çuk çuk çuk. Sərnişinlər üşüyür. Tuk tuk tuk. Çuk çuk çuk. Tez açın qapıları. Gözlərinə gün düşür. Qoy tezlərib minsinlər. Tuk tuk tuk. Sağ ol desinlər, tuk tuk tuk.
üşümesinler, yayda terlemesinler. Koşul bize, tuk tuk tuk, çuk çuk çuk. Seni dardı babara, tuk tuk tuk, çuk çuk çuk. Şırlayıp şahin kimi, yerin bağın kopara. Tuk tuk çuk çuk, tuk tuk çuk çuk, tuk tuk çuk çuk, tuk tuk çuk çuk tuk. Almışlığa göre kaçacak. Dayanın göre, dayanın göre. Vagon belediyesiye hemen biletlerinizi gösterin. Siz gelin bizi tamaşaya bakanda elde edeceğiz. Yaşı deyin görün bugün son zengi kimse bitirir ya yok. Hayır, hayır. Onda hiçbiriniz vagona bırakılmırsınız. Böyle kaydalar böyle tələb eləyir. Ondan deyin biz de son zengi getiririk. Siz şansınızı gelen defa sınıyarsınız. Yaxşı ağlamayın. Bu dəfə bırakıram ama gələn dəfə biletiniz olsun. Yaxşı? O qədər sevindir ha. Teşekkür ederim dostlar. Alqışlarımız sizin üçündür və düşünürük ki, hər zaman sadəcə adam işini, gücünü bıraxıb sizə baxmaq istəyir. O qədər rəngli, maraqlı, diqqət çəkən və düşünürəm, kukla teatrı hər zaman təkcə uşaqlar üçün deyil, hər yaş kateqoriyasına aid olan insanların ən sevimli məkanıdır və bu dəfə də təşəkkür edirəm ki, bizimlə bərabərsiz, çünki bugünün ovqatı bambaşqadır. Bugün uşaqların, məzunların günüdür və biz də çalışırıq ki, kukla teatrının hətta yeni repertuarından olan bu tamaşasını nümayiş etdirək. Lokomotiv və vagonlar tamaşasından qısa parça izlədirək tamaşaçılar. İstəyirəm qonaqlarımızı təqdim eləyək. Azərbaycan Dövlət Kukla Teatrının baş rejissoru Anar Məmmədov, teatrın baş rəssamı İqbal Əliyev, teatrın ədəbi dram hissə müdürü Həmidə Rüstəmova və aktyorlar Araz Həsənli, Cavid Telman, Səriyə Mansurova, Səbinə Məmmədova. Xoş gəlmişsiniz dostlar, hər biriniz, xoş gördük sizi. Xüsusi bizim gözəl günlərimiz olanda kukla teatrı, yəni bizim studiyamızı bəzəməlidir mütləq şəkildə kollektiv. Və fərqli bir repertuarla və onu da qeyd edək ki, teatr səfərdən yeni qayıdıb, özü də elə-belə yox mükafatla qayıdıb və bu haqda daha geniş elə kollektivin özü danışacaq. Bir daha sizi salamlayırıq. Həmdə xanım, buyurun. Mikrofonunuz var. Bildiyiniz kimi Azərbaycan Dövlət Kukla Teatrı mütəmadi olaraq beynəlxalq teatr festivallarına qatılıb və hər zaman, bizdə artıq ənənədir, hər zaman mükafat, nominasiya olan festivallardan qalib gəlir. Gürcüstanda keçirilən Uşaq və Gənclərin Kukla Teatrları festivalı da ənənəvi festivaldır və bilirsiniz ki, bu festivalda dünyanın ondan artıq ölkəsindən maraqlı və yeni kukla üslubunda olan tamaşalar gəlmişdir. Və bilirsiniz ki, Gürcüstan kuklaçıları da maraqlı teatr ənənəyə malik kuklaçılardır. Və orada da Peşəkar Müsiflər Heyətinin qərarı ilə bizim Məlik Məmməd tamaşamız ən yaxşı tamaşa həlli və ən gözəl kukla nominasiyasında. Biz bir tamaşa, iki nominasiyada qalib olmuşuq. Və təbii ki, bu festivallar, bu müsabiqələr həm də yararcılıq mübadiləsinin inkişafına, yeni ənənələrin, yeni yararcı əməkdaşlığın formalaşmasına zəmin yaradır. Və hər zaman sağ olsun direktorumuz Rəşad Əhmədzadə o festivallarda iştirakını, kollektivini təmin edir və biz də sevə-sevə orada gedib Azərbaycan Milli Kukla Sənətinə təmsil edirik. 93 ildir ki, Azərbaycan Peşəkar Kukla Sənətinə, Azərbaycan Dövlət Kukla Teatrı xidmət edir və onun fədakar kollektivi də o böyük, zəngin ənənəni bugün də layiqlə davam elətdirir və çox sağ olsun tamaşaçılarımız da o sevgisini, o diqqətini bizim tamaşaçılara, bizim ömrünü şırma arxasında keçirən aktyorlarımıza, teatr səhnə fədailərinə, o sevgilərini, təmənnası sevgilərini göstərirlər. Səfər təsiratlarını baş rejissorumuz və baş rejissorumuz daha ətraflı danışacaq. Bu səfərdə Həmidə xanım qeyd etdi, 10 ölkədən artıq kuklaçılar var idi və biz öncədən tamaşalara baxdıqca düşündük ki, çox yaxşı tamaşalardır, yəni güclü kuklaçılardır və bizim tamaşamız da heç də geri qalmadı və iki nominasiyaya layiq görüldü. Burada əlbəttə ki, bütün kollektivin əməyi var və xüsusən də bizim teatrımızın baş rəssamın əməyi var, çünki
ən gözəl kuklalar nominasiyası məhz onun işinə verildi. Və mükafatı gözləyirdiniz, maraqlıdır. Xeyr, çox gözlənilməz oldu. Biz sürpriz hatta, oldu sizin üçün. Bir neçə biz qastrol səfərlərində olanda, festivallarda olanda artıq bu ənənə itmək üzərindədir. Yəni birinci yer, ikinci yer, ən yaxşı aktyor işi. Yəni bunlar artıq get-gedə dəbdən düşürdü. Amma həmin festivalda var idi və dünyanın çox güclü kuklaçıları var idi. Və bu da bizim teatr üçün çox böyük bir uğurdu mən deyərdim. Çünki o səviyyədə olan kuklaçılarla biz artıq onların eyni pillədəyik, belə deyib. Bəli. Və ondan öncə də biz bir daha ondan Gürcüstan səfərindən öncə biz Türkiyə səfərində olduq. Yəni o da marafon şəklində bir festival idi. Ankara'da, daha sonra İstanbul'da və sonunda festivalın bağlanışı Bakı'da oldu. Və ondan öncə biz Bursa şəhərində olduq. O da onda da kuklaçıların festivalıydı. Və həmin festivallardan da biz əli boş qayıtmadıq. Yəni öz kukla sənətimizi nümayiş elətdirdik və düşünürəm ki, xarici əməkdaşlarımız da bizlə bərabər işbirliyi qurmaq istəyirlər və elə sözü gəlmişkən Özbəkistan Qarakalpaq teatrı bizlə müqavilə bağlamaq istəyir. Nə görəcəm? 20-si, 25-i iyunda ki, bir yerdə yəni biz sənət mübadiləmiz olsun. Əslində görünən dağa nə belə ki, kuklalar göz önündə, ifalar göz önündə və sözsüz ki, Məlik Məmməd xalq nağılı və onun bizim tamaşa burada da nümayiş olunmuşdu. Mən istəyirəm başqa cür müraciət edinlər. Müraciət edin. Mənim əziz sahibim. Necə oldu məni düzəltdiniz? Mən də salamlayıram sizləri. Çox sağ olun ki, bizim nailiyyətlərimizi, həmişə yeni tamaşalarımızı işıqlandırırsınız. Təşəkkür edirəm. Hətta Mədəniyyət kanalında canlı yayımlayırıq tamaşaları. Yeri gəlmişkən elə bugünlərdə də Pişiyin Evi tamaşası. Bəs bugünə təsadüf edir, saat 14-də Mədəniyyət kanalında canlı yayımlanacaq bizdə. Mən festival haqqında bunu vurgulamaq istəyirəm ki, sevindirici nədir? Bizim müsvilər heyətində, jüri heyətində orada Amerikadan, Çindən və Gürcüstanın özünün çox güclü kuklaçıları var idi. Orada tamaşalar, əksər tamaşalarda onlar heç yaxınlaşmırdılar səhniyə, baxıb sadəcə gedirdilər. Amma bizdə səhniyə çıxıb bir-bir rəng çalarları ilə, hətta Amerikadan olan jüri heyəti yaxınlaşdı ki, sizin nə gözəl naxışlar, rəng çalarları var. Yəni o milliliyi qoruyub saxlama, bu Türkiyədə də o baş vermişdi həmin nüans ki, onlar həmişə kukla səhnə tərtibatı adətən tamaşalarda mövzuya uyğun qurulur və səlam. Amma burada o milliliyi saxlamaq, onunla bərabər müasirliyi vermək rejissorumuzun da orada mən sakit dur biraz. Onlara başa düşdüm. Aha. Bəs mənim dişimi birini niyə çəkdirmisən? Ağrıyırdı, onu ağrıyırdı. Yeri gəlmişdə mən onu vurğulayım ki, bu tamaşanın, yeni tamaşamızın bu görünən xırda bir hissəsidir. Böyük lokomotivlər var, vaqonlar var. Bu tamaşanın rejissoru Anar Məmmədov, rəssamı isə bizim teatrımızın rəssamlarından olan Rəvanə xanım Yaqubovadır bu tamaşanın rəssamı. Bəli, bəli. Yəni bunlar sərnişinlərdir. Bunlar sərnişinlər. Vaqonlar böyüdü deyə. Onlar da bir hissəsini gətirmişsiniz. Vaqon bələdçisi bu. Sərnişinlərlə tanış olsun. İqbal, çox qəribədir. Siz qeyd elədiniz kukla sənətinin ənənəsini. Bizim elə studiyamızda xatırlayırsınızsa, Hacivat Qaragöz tamaşası nümayiş olunanda sadəcə kölgə və oyun, yəni rəngli, uşaqların marağına səbəb ola biləcək. İndi düzdür, o ənənə daha qədimdir onların kukla sənətində, amma mən düşünürəm, bizimki daha canlı, daha rənglidir. Bizim teatrda bütün demək olar ki, kukla növlərindən istifadə olunub. Yəni, marionet kuklasından tutmuş. Yəni, boy kuklalara qədər var. Bəli, bəli. Amma onlarda sadəcə qara göz... Marionetə bənzər bir teatra bənzir sadəcə iplərlə. Bəli, bəli. Əksər getdiyimiz yerlərdə ən çox da, məsəl üçün, Türkiyədə onlar nəyi vurğuluyorlar ki, bizdə kukla sənəti nəyə görə onlardan daha çox inkişaf edib, onlar şov xarakterli göstərilərə qaçırlar. Şov göstərilər sadəcə. Amma onlarda anlayan, bilən kukla sənətçilər deyir ki, sizdə ona görə zəngindir ki, kukla dedikdə sadəcə bir oyuncaq nəzərdə tutulmur da. Oturursan, tamaşanın sujeti var, məna var. Kontent var, mövzu var. Bunu da uşaqları da buna dartmaq çox əslində gözəl bir his. Yəni, həm də marifləndirirsiniz. Bəli, qatarımız tərpənmək üzrədir. Qoy sərnişinlərlə tanış olaq. Xoş gördük. Xoş gördük. Salam, bəli.
Onlar çıxa bilmirlər. Onu başa düşdüm. Sabahın xeyir olsun. Salamlayıram sizləri. Təşəkkür edirik. Çox sağ olun. Yenə bu gözəl gündə, əlamətlər gündə yenidən bizləri dəvət eləmişsiniz. Gördüyünüz kimi bu tamaşada mən canavarı oynayıram və eyni zamanda lokomotiv oynayıram. Sadəcə olaraq o öndə gedən vaqon. O da canlı, o tamaşada canlı. O da kukladı. Sadəcə olaraq bayaq dedilər ki, o vaqonlar böyük olduğu üçün bura yerləşməyəcək. Ona görə də biz sərnişinləri gətirdik. İnşallah növbəti dəfədə çalışarıq vaqonları gətirək. Özümüz də gələr yora. Ən yaxşı od. Canlı efirdə çəkərlər. Bəli, buyur. Salamlayıram hamını. Bu tamaşada kuryer bitdi və vaqonlardan birini. Çox maraqlı tamaşadır. Hamını dəvət edirik. Böyüklü, kiçikli, hər kəs gəlsin. Şəbnə xanım, sən? Hamını salamlayıram. Məndə də pişikdir. Forstudur, nazlıdır. Heç kəsi vecinə almır. Bayaq qədər gördüyü onu. Çox nazlıdır. Bəli, çox forstudur. Və eyni zamanda mən vaqonlardan Çəhrayı vaqonu oynayıram. Bəli, o da demək olar, çox hamını sakitləşdirən, yəni çox belə sakit biridir. Yəni belə inşallah yəni hamını gözləyəcəyik. Gəlib baxalım. Və nəhayət dovşan. Və nəhayət dovşan. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Bugün əlamətlər gündür, 11-cilərin son zəngidir. O 11-cilər ki, nə vaxtsa kukla teatrının sıralarında eləşib, bizləri izləyiblər. Bəli. Və nə vaxtsa onlar valideyn olanda öz evladları ilə kukla teatrına yenidən gələcəklər. Elə yetkin formada da gələ bilərlər. Təbii ki, təbii ki. Bugün vaqonları gətirmədi, çünki sərnişinlərimizin yarısı buradadır və istədik ki, sərnişinlərimiz daha çox olsun. Sizləri də götürüb öz lokomotivimizlə kukla teatrına gedəcəyik. Çünki yer vardı orada. Əlbəttə. Hər zaman əsas odur. Təşəkkür edirik dostlar. Çox rənglisiniz. Möhtəşəmdir. Kuklalar tərtibatı da çox gözəldir İqbal. Əlinizə sağlıq. İcazənizdə iki cümlə buyurun, Həmdəxan haqqında məlumat verək. Azərbaycan Dövlət Kukla Teatrının bir prinsipial ənənəsi də var ki, yerli müəlliflərin çağdaş yazarların əsərlərinə yer verir. Bu bizim gənc müəllif var, Sevinc Elsevər. Onun Lokomotiv və Vaqonlar əsəri əsasında əsərdə maraqlı ideya var. Təbiət, Rusiya rejissoru daha geniş məlumat verə bilər. Təbiət, dostluq, münasibət, ən əsasda lovğalıq və xudbinliyə ego məsələsinə vurğulur. Və əsər mövsümün sonuna qədər premierası olacaq. Onun bəstəkarı da Vüqar Cəmalzadədir. Özünüz gördüyünüz kimi çox maraqlı bir musiqi tərtibatda verilib. İnşallah ki, balalarımızı gözləyirik. Mövsümün sonuna qədər premier haqqında da məlumat verəcək. Təşəkkür edirik dostlar. Yeganə teatr məkanıdır ki, evladlarınızla bərabər siz də maraqlı bir tamaşa izləyə bilərsiniz. İnsan stres atırdı oradan da. Çox gözəldir. Yəni, təşəkkür edirik. Azərbaycan Dövlət Kukla Teatrı bizim bugün qonağımız idi. Həm səfərləri haqqında, həm repertuarda olan yeni tamaşa haqqında məlumat verdi. Biz də dəfə-dəfə izləyirik və bu barədə anons xarakterli məlumatlarımız olur. Efirdən ötürürük. Təşəkkür edirik dostlar. Uğurlar sizə. Biz təşəkkür edirik. Çox sağ olun. Tamaşaçılara sonda deyirik ki, hamınızı qatarınızda gözləyirik. 3-2-1 Hamınızı qatarınızda gözləyirik.